Bu uçuşda mənim üzərimə düşən məsuliyyət təkcə xidmət göstərmək deyil, bir həyatı xilas etmək oldu. Mən Səbinə Məmmədova, Azərbaycan Hava Yollarında böyük təyyarə bələdçisi vəzifəsində çalışıram. Naxçıvan-Bakı istiqamətində sonuncu uçuşumuz idi. Təyyarə havaya yeni qalxmışdı ki, sərnişin zəngi gəldi və biz dərhal sərnişinə yaxınlaşanda xanımın nəfəs alma darlığı çəkdiyini gördük və mən sadəcə xanımın adını, yaşını və xroniki xəstəliklərinin olub-olmadığını soruşmaq imkanı əldə etdim. Xanım 36 yaşında idi, tək səyahət edirdi və ürək xəstəsi olduğunu öyrəndim. Xanımın səhhəti getdikcə pisləşirdi. İlk öncə xanımın üzərində olan sıxıcı elementlərdən azad etdik və sərnişinə oksigen balonu təqdim elədik. Dərhal mən təlimatlandırdım. Digər təyyarə bələdçisi təyyarədə həkim olub-olmadığı haqqında məlumat oxudu. Təəssüf ki, təyyarədə həkim yox idi. Bu vaxt bizim məsuliyyətimiz ikiyə qatlanır, çünki biz artıq ilkin tibbi müdaxilə etmək məcburiyyətindəyik və sonra mən xanımın nəbzini yoxlayanda xanımın ümumiyyətcə nəbzinin olmadığının fərqinə vardım və vaxt itirmədən xanımı dəhlizə uzandırırdıq və ürək masajına başladıq. Mən və həmkarım bərabər xanıma ürək masajı etdik, həmkarım süni nəfəs verirdi. Xanımın nəfəs alması sadəcə 4 dəqiqə sonra bərpa olundu və xanım özünü çox pis hiss edirdi və ümumiyyətcə həyat refleksləri sıfıra yaxınlaşmışdı. Gözlərini aça bilmirdi, bizimlə ünsiyyət qura bilmirdi. Təcili qərarla hava gəmisinin komandirinə vəziyyəti bildirdim. Hava gəmisinin komandiri məcburi Gəncəyə eniş etməli olduğumuzu bildirdi. Təyyarənin ümumi işıqlandırması sönmüşdü gecə uçuşu olduğu üçün və mən hiss elədim ki, xanımda nəfəs alma yenidən itib. Artıq köməyim yox idi və başa düşdüm ki, bütün məsuliyyət mənim üzərimdədir. Mən bir insanın həyatda qalması üçün əlimdə olan bütün imkanlardan istifadə eləməliyəm və həmin vaxt mən tək həm ürək masajı, həm süni nəfəs verməyə başladım xanıma. Enişə qədər xanıma ürək masajı etdim və hətta mən xanıma yalvardığımı xatırlayıram ki, məni eşidirsinizsə, zəhmət olmasa gözlərinizi qırpın. Xanım çox yorğun və gücsüz şəkildə bir dəfə gözünü qırpdı və bu mənim üçün əlbəttə ki, çox böyük göstərici idi ki, biz artıq enirik və xanım sağdır. Həyatımın ən uzun enişi ola bilər bu eniş. Əlbəttə ki, normal eniş idi. Sadəcə mən orada xanımla təkbətək qaldığım üçün zaman mənim üçün çox uzun keçirdi. Xanımı tibbi personal apardı və son anda mən nömrəmi xanımın telefonuna qeyd etdim ki, xahiş edirəm, özünüzü yaxşı hiss eləyəndə mənə geri dönüş eləyin, çünki mən çox narahat qalacağam sizin üçün. Və bu xanımın geri dönüşü 3 gündən sonra oldu. Mən o mesajları alanda çox sevinmişdim. Çox sevindim ki, xanım həyatdadır və çox sevindim ki, onun həyatda qalmağı üçün mən çalışdım və bunun üçün nələrsə etməyi bacardım və xanım mənə çox gözəl minnətdarlıq məktubu yazmışdı və orada bir məktubda qeyd elədiyi söz hələ də unuda bilmirəm. O mənə demiş ki, siz bu həyatda bir insanı deyil, 5 uşaq anasını həyata geri qaytarmışsınız. Çox sevinirəm ki, bu işin mənə verdiyi bacarıqlarla, təlimlərlə mən bir insan həyatda saxlaya bildim və bu sevinç mənimlə bütün ömrümün sonuna kimi gedəcək. Əlbəttə ki, bu işi seçəndə yarana biləcək bütün təhlükələrin və risklərin fərqində idik və bu riskləri minimuma endirmək üçün mütəmadiyyən təlimlərə qatılırıq. İstər ölkə daxilində, istər xarici ölkələrdə təşkil olunmuş təlimlərdə iştirak edirik və bu təlimlərdə həm nəzəri, həm də praktik biliklərə yiyələnirik. Bu da gələcək uçuşlarımızda yarana biləcək riskləri minimumlaşdırmaqda bizə kömək olur. Bütün həmkarlarıma və sərnişinlərə arzu edirəm ki, uçuşları təhlükəsiz və uğurlu olsun.